Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bakıda səfərdə olan Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov fevralın 28-də Fəxri Xiyabana gələrək xalqımızın ümumilli lideri, müasir, müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Heydər Əliyevin xatirəsini ehtiramla yad edib, məzarı önünə əklil qoyub, tərçiçəklər düzüb. Oxu24.com xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova Telegram kanalında yazıb. Görkəmli oftalmoloq, alim, akademik Zərifə xanım Əliyevanın xatirəsi anılıb. Məzarı üzərinə tər güllər düzülüb. Sergey Lavrov həmçinin Şəhidlər Xiyabanını ziyarət edərək Azərbaycanın azadlığı və suverenliyi uğrunda mübarizədə canlarından keçmiş qəhrəman vətən övladlarının xatirəsini hörmətlə anıb, məzarları üzərinə tər çiçəklər düzüb, əbədi məşəl abidəsinin önünə əklil qoyub.